İlin günün bu vaxtında Səhiyyə Nazirliyi ilə təbib arasında yaranmış açıq konflikt və maraq toqquşması açıq müstəviyə keçib. Pandemiya şəraiti tərəflər arasındakı bu ziddiyyətləri daha qabardıb və indi cəmiyyətin də aydın hiss edəcəyi həddə çatdırıb. Təbii ki, bu ziddiyyətlər cəmiyyətdə də xeyli suallar yaradır. Səhiyyə Nazirliyi faktiki olaraq proseslərdən kənarda qalmış kimi görünür. Nazir Şirəliyev isə qeybə çəkilib. Nə görülən işlər barəsində məlumat verir, nə də sualları cavablandırır. Təbib isə üzərinə götürdüyü işlərin öhdəsindən tək başına gələ bilmir. Hazırda bir qeyri-müəyyənlik də hökm sürür. Səhiyyə sahəsində əsas səlahiyyət kimdədir? Qərarları kim verir? Məsuliyyət kimin üzərindədir? Bu suallara rəsmi cavab almaq mümkünsüzdür. Amma ekspertlərin yanaşması bəzi gerçəkləri ortaya çıxarır. İqtisadi təşəbbüslərə yardım mərkəzinin rəhbəri Azər Mehdiyevin fikrincə, nazirliklə təbib arasındakı konflikt büdcədən səhiyyəyə ayrılmış maliyyə vəsaitinə nəzarət üstündədir. Vaxtilə səhiyyə sahəsi ilə əlaqəli bütün funksiyalar Səhiyyə Nazirliyinin səlahiyyətindədir. Həm səhiyyə sistemini müəyyənləşdirirdi, həm xidmət göstərirdi, həm də xidmətə vəsaitin ödənilməsinə nəzarət edirdi. İndi əksər xəstəxanalar Səhiyyə Nazirliyinin tabeliyindən çıxarılıb təbibə verilib. Xidmət göstərmə, xidmətin keyfiyyətinə nəzarət və vəsaitin ödənilməsi funksiyalarını bir-birindən ayırmaq qurumlar arasında ciddi konfliktə gətirib çıxartdı. Ekspert onu da qeyd edir ki, ölkədə nə Səhiyyə Nazirliyinin, nə də təbibin fəaliyyətini müsbət qiymətləndirmək mümkün deyil. Çünki koronavirusla mübarizədə uğur görmürük. Beləliklə, pandemiyanın tüğyan etdiyi məmləkətimiz Azərbaycanda, onsuz da tibb sahəsi bərbad gündə olan bir ölkədə əhaliyə kömək etməli olan iki qurum, Səhiyyə Nazirliyi ilə təbib arasında maraq toqquşması davam edir. Necə deyərlər, insanlar can hayındadır, bunlar isə piy axtarırlar.